çoxdur da mənim istəkli balamdır. Onların atamalarından başqa, mənim mənəvi balalarımdır onların hamısı. Xoş gəlmişsiniz, gələn ayaqlarınız var olsun. Həmişə sizə belə yaxşı toy, şənli qismət olsun, əzizlər. Hamınızı öpürəm, bağrımı basıram. O Rəşid bəyə də gözü aydın olsun, o biri balalarına da beləcə toy eləsin, yığışaq onun toyuna. Sağ olun, var olun. Əziz qonaqlar, xoş gəlmişsiniz. Gələn əzərəm lazım olsun. Çox minnətdarəm sizlə. Hüseyin, təbrik edirəm, oğlum. Allah səni var eləsin, sənlə fəxr edirəm. Gözü dolusu, ürəyindən arzularım var, bütün arzularına çatasın. Dinar xanımın bir yerdə ömrünü başa verəsin. Çox sağ olun. Hər birinizə xoş gəlmişsiniz deyirəm. Mən ilk öncə oğluma və qızıma, o mənim gəlinim yox, qızımdır, çünki mən elə görürəm, elə olacaq inşallah. Və Sətiyyə mamam, bugün həm də sənin üçün sevinçli gəlir, çünki Hüseyin sənin həm nəvəndir, həm sənin yetirməndir. Həmişə fəxr eləmişsən inşallah ki, indən sonra da fəxr eləyərsən. Və mən qısaca danışacağım, çünki doktor hər şey dedi, mənim nəslimin, kökümün axsaqqalı, hərdən nə qədər belə dəliliklərim olsa da hamısını keçirlər, bilirlər ki, onların bir yəni ki, çılgın bir övladlarıyam. Və mən gəldim daha doğrusu sənət aləminə. Mətanət Əsədovanın bu məclisi idarə etməsi təsadüfi deyil. O mənim rəhmətli anamın arzusu olub ki, qismət olub, görsəm də, görməsəm də Mətanət Əsədova məclisi idarə etsin, oxusun, onunla gözəl səsi, əvəz olunmaz səsi, nə olar, bir alqış eləyək bu sənətkar xanıma. Sən çox dəyərli xanımsan, dəyərli sənətkarsan və bax, göründü bizim üçün nə ifadə edəcəksin. Hər bir musikçilərimizin, hər birinizə minnətdaram. Var olun, yaxşı ki varsınız, eşq olsun sizə. Doktor, Azərbaycanda, nə ki Azərbaycanda, dünya deyərdim ki, dünya Azərbaycanlarının bütün hər yerdə görmək istədiyi musikçilərdir, bir-birindən dəyərli. Var olun, minnətdaram sizə. Sən bayaqları intervyuda da dedim ki, Afətin çox gözəl, həzin, həlim bir səsi var. Sənin xəbərin yoxdur, sənin repertuarından iki dənə mahnı oxuyacağım, sənə sürpriz etmək. Amma oxumuşam, inşallah oxuyacağım sənin üçün onu. Sən bugün dünyada hər şeydən belə gözü tox bir dayanan bir xanımsan. Çünki öz zəhmətinlə nə eləmirsən, nə eləmirsənsə, Allah sənə can sağlığı versin, Allah-u-Allah əziyyətini, zəhmətini itirməsin. Bu gözəl balaların xeyrini görəsən, onların gələnir, gözəl körpələrini qucağında görək sənin ki, mən sənə nənə deməyəcəm, amma mama deyəcəm. Çünki sən bizim qitasan da. Sən ki, bu məclisə məni həval eləmirsən, mən də bugün bacımın balasının məclisində ürəkdən, candan iştirak edəcəm bu gözəl ansamblımızdan. Bir gözəl mahnı hamımız rəqs edək.